یکی از ثروت ترین ثروتمند ترین دنیاده بنده ایدم. خب یادا یالوارده گیدم ömürcüsüm yedi Bernabe çileri Arabi Mesri'den. Peyranda onu dediler de pişin adelerler. Asati gelmiş bir lan. Deysen ağlar mühünlerde hayanet edeyim sen. Ben de Arabi olsun bir adam demez ki bu Azer zamanı. Yedi Mahtazat Arabi. O gün biraz önce sadasını var lütfedeler dedi Marçıya'ya. Aylar canı ve golü bernamelere inayet edirler ki vaqen əsatidən istifadə edirlər, heyfdir vaqen. Hop, vəlla dedi, zəvabit olar, zəvabit olmuyor sada simədə. Məsələn, filan kəsəm, bacım oğlu gəbirdə oxuy, olmadı bu. Yoxsa bura ve golü, bura bir otaqdır ki, nə məzini tanıyın, nə əzvədini, nə abrəvişi.